Ermənistan yeni atəşkəs rejimini kobud sürətdə pozdu. Oktyabrın 26-sında saat 8-dən etibarən yeni humanitar atəşkəs rejiminin elan olunmasına baxmayaraq, Ermənistan silahlı qüvvələri növbəti dəfə əldə olunmuş razılaşmanı kobud sürətdə pozdu. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Həmçinin məlumatda qeyd olunur ki, Azərbaycan ordusunun bölmələri qüvvəyə minmiş humanitar atəşkəs rejiminə bütün cəbhə boyu tam riayət edir.